Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Biz yeni təqvim zamanı ilə yanaşı yeni məkana da keçdik. Azərbaycanın vaxtı və zamanı kimi yeri və məkanı da bütöv tamdır. Bir halda ki, dövlətimiz yeni dövrə, yeni ölçülərlə keçir. Onda gəlin biz də içində olduğumuz reallıqlara stereotiplərdən çıxmaqla yanaşaq. Yəni, köhnə il, yeni il kimi ənənəvi anlayışlardan yox, ümumiyyətlə keçmiş və gələcəkdən, köhnəlik və yenilikdən, köhnələrdən və yenilərdən danışaq. Ona görə ki, Azərbaycan vətəndaşı artıq 28 ilin amputasiya edilmiş şəklində deyil, yenidir. Prezidentin 31 dekabr müraciəti bu baxımdan xüsusi çəkiyə və məzmuna malikdir. Əziz həmvətənlər, 2020-ci il tarixdə qalır. 2020-ci il tarixdə bizim şanlı qələbəmiz ili kimi qalacaqdır. 44 gün ərzində Azərbaycan Ermənistanı məğlub edərək öz torpaqlarını işğaldan azad etmişdir. Bu qələbə Azərbaycan xalqının yaddaşında əbədi yaşayacaqdır. Bu tarixi qələbədir. Biz tarixi ədaləti bərpa etdik. Əliyevin müraciəti bir qalibin müraciəti idi. Onun dedikləri son bir ilin yox, Azərbaycan xalqının bütün tarixi dövrlərinin qələbəsinin mətni idi. Azərbaycanın Ermənistan üzərində qələbəsi, yeniliyin köhnəlik üzərində qələbəsi idi. Burada təkcə hərbi şuur və hərbi texnologiyalar yox. İlham Əliyevin formalaşdırdığı yeni insan, insan kapitalı qalib gəlmişdi. İlham Əliyevin qələbəsi təkcə Ermənistan, ermənilər, erməniçilik yox, laqeyd dünyanın artıq dəyişməkdə olan köhnə rəyasət heyəti üzərində müəyyən bir qrup və ya qrupların maraqlarını özündə birləşdirən beynəlxalq dərəcəli, özünə məxsus iqtisadi siyasi sindikat üzərində oturaqlaşmış böyük dərrakə sistemi üzərində qazanılmış qələbə idi. Xalqa müraciətdə Əliyev prezident olduğu 17 il ərzində dövlətin əsas məsələsinin, ərazi bütövlüyünün bərpasının həllinə necə gəlib çıxdığını sadə xalq dilində şərh etdi. Əslində bu çıxışdan sonra heç bir sual qalmır, amma yenə də bəzi faktlar üzərində dayanmaq lazım bilirik. Bu faktlar geniş miqyaslı əks həmlələrə keçidlə vətən müharibəsinin başlama zərurətinin izahı ilə bağlıdır. 17 il təkcə bir dövlət başçısının rəhbərlik dövrünün tərkib hissəsi deyil, həm də səbrin, hövsələnin uzun bir möhlətidir. Dünyanın mövcud beynəlxalq hüquq və qanun antibiotiklərinin separatizm kimi təhlükəli virusa artıq heç bir təsir göstərmək iqtidarında olmadığını yəqin edən bir liderin yeni vasitə peyvənd tapmağa həsr etdiyi vaxtdır. Bu müraciətdən o da görünür ki, Əliyev bütün bu illər ərzində nə qədər müdrik bir siyasi comərdlik nümayiş etdiribmiş. Təxminən belə bir tərzdə. Biz əbədi gözləyə bilməzdik, möhtərəm dünya həzrətləri. Biz 17 il vaxt verdik. Qarşı tərəfə hər növ güzəş təklif etdik. Hətta dünyada mövcud olan ən yüksək status formasına qədər təklif etdik. Amma onda bağışlayın. Bu həm də sabah Azərbaycanı qınayacaq, məzəmmət edəcək, ittama məruz qoyacaq böyük dövlətlərin qarşısında haqlı olmaqdan ötürü lazım idi. Ancaq illər keçdikcə görürdüm ki, ümidlərimiz azalır və bunun səbəbi Ermənistanın fəaliyyəti idi, siyasəti idi, addımları idi. İllər keçdikcə daha aydın görünürdü ki, Ermənistan bu məsələni həll etmək istəmir. Ermənistan sadəcə olaraq bizim torpaqlarımızı işğal altında əbədi saxlamaq istəyir və danışıqlarda iştirak etməklə sadəcə olaraq görüntü yaradır ki, elə bir ki, danışıqlar prosesi gedir və beynəlxalq vasitəçilər də bu prosesdə iştirak edir. İllər keçdikcə ümidlərimiz azalırdı. Azərbaycan 44 gün ərzində bir çox oturuşmuş prinsipləri tarixin küllüyünə atdı. Əvvəla, kiçik dövlət böyük dövlətdən az dövlətdir stereotipini. Əliyev anlattı ki, kiçik olmaq hələ zəif olmaq deyil. O da böyük dövlət kimi dövlətdir və özünün tutduğu beynəlxalq mövqeyə görə ən çətin vəzifələrin öhdəsindən belə gələ bilir. Təki, haqlı ol və qətiyyət göstər. İkincisi, Azərbaycan dövləti yeni dövrün ilk müharibəsini aparmaqla məhz bir teplovoz, lokomotiv rol oynadı. Yeni dünya yaxşı bilir ki, Davos standartlarının işlədiyi planetdə bir çox addımlar İlham Əliyevlə bağlıdır.
Belə olan halda, niyə yeni zamanın ilk modern novator müharibəsi də onun adı ilə bağlanmasın? Prezident maksimum qələbəni zəruri edən şərtləri bir parket bağlılığı ilə təqdim etdi. Siyasi iradə. Heç bir təzyiq, heç bir təhdid məni bu yoldan döndərə bilmədi. Çünki bir amalım var idi, güclü Azərbaycan qurmaq, torpaqlarımızı işğaldan azad etmək. Liderin məqsəd yönlüyü, iqtisadi qüdrəti və onu hərbi gücə uğurlu yönəldə bilməsi. Azərbaycanın kimsədən asılı olmayan iqtisadi müstəqilliyi və onun məntiqi davamı olan etibarlı siyasi müstəqillik. Bütün təzyiqlərə rəğmən biz istədiyimizə nail ola bilmişik. Düşməni torpaqlarımızdan qovmuşuq. Hərbi yolla bu məsələni həll etmişik. Və ondan sonra siyasi yollarla qələbəmizi daha da möhkəmləndirmişik. Biz dəfələrlə elə bu studiyada Azərbaycanın beynəlxalq təyinini vermişik. Belə bir yekun rəy elan eləmişik ki, Əliyev Azərbaycanın dünyadakı yerini səciyyələndirən baş xətt beynəlxalq vaciblik gərəkli olmaqdır. Azərbaycan dünyanın, qitənin, regionun bütün ən mühüm iqtisadi siyasi başlanğıclarında əhəmiyyətli yerə ya da yerlərdən birinə sahibdir. Biz bu il ərzində böyük nəhəng layihələri icra etdik. Bu layihələr bizə imkan verdi ki, biz iqtisadi inkişaf baxımından dünyada qabaqçıl yerlərdəyik. İqtisadi inkişafın templərinə görə son 17 il ərzində Azərbaycan dünya miqyasında birinci yerdədir. Və elə burada qeyd edək ki, bir neçə gün əvvəl Azərbaycan qazı artıq Avropaya çatdı. Belə xətlər, belə kəmərlər heç şübhəsiz bizi qalan dünyaya bağlayır. Nəhəng öhdəliklərə görə daşıdığımız məsuliyyəti həm də başqa dövlətlərin məsuliyyətini çevirir. Və bu xətt ən ciddi təzyiqlərə baxmayaraq, Azərbaycanla düşmən olan dövlətin heydən salınması ilə müşayiət olunur. Eyni zamanda biz öz siyasətimizlə Ermənistanı zəiflətməliydik və bunu gizlətmirdik. Mən təkcə bugün bunu demirəm. 10 il bundan əvvəl demişdim ki, nə qədər ki torpaqlarımız işğal altındadır, biz Ermənistanı bütün layihələrdən, bütün regional təşəbbüslərdən məhrum edəcəyik, onları təcrid edəcəyik və bunu etdik. Baxın indi Avrasiyanın enerji, nəqliyyat, kommunikasiya xəritələrinə, bütün bu yollar ölkələri birləşdirən, ölkələr üçün böyük fayda gətirən layihələr Ermənistandan yan keçib. Kim bunu edib? Biz təzyiqlərə baxmayaraq. Güclü dövlət yaratmış. Torpaqları işğaldan azad etmiş, ədaləti bərpa etmək üçün bütün şər böhtana, bütün təzyiqlərə, bütün təhdidlərə hazır olmuş, sinə gərmiş lider. Bir az əvvəl dedi ki, Əliyev dünya ilə səbir, hövsələ dili ilə danışırdı. Yəni, sabah onların hər hansı qınağı itamı ilə üz-üzə qalmamaqdan ötürü. Bu sözlər də həmin məntiqin davamıdır. Ermənistanı zəiflətmək üçün istifadə olunan bütün yollar ictimaiyyətə təqdim edilirdi. O, heç nəyi hansısa məxfi formada etməmişdi. Demişdi ki, təcrid edəcək, etdi. Prezidentin xalqa 31 dekabr müraciətində parlaq qələbədə biz uğurlu informasiya müharibəsinin rolu haqqında da birinci şəxsdən etibarlı reseptlər aldıq. Ermənistanı beynəlxalq arenada ifşa etmək, onların işğalçılıq siyasətini dünya ictimaiyyətinə çatdırmaq. Son 17 il ərzində bütün demək olar ki, aparıcı beynəlxalq təşkilatlar bizim mövqeyimizi dəstəkləyən qərar qətnamələr qəbul ediblər. BMT Baş Assambleyası, hətta Avropa Şurası və Avropa Parlamenti kimi hər zaman anti-Azərbaycan mövqeyində dayanan təşkilatlar da məcbur olub, həqiqəti əks etdirən münaqişə ilə bağlı qətnamələr qəbul etmişlər. Qoşulmama hərəkatında Əliyevin başçılığı, təşəbbüskarlığı və hərəkət vericiliyi altında başlanan Qarabağ hərəkatı məhz BMT Təhlükəsizlik Şurasının qətnamələrinin yerinə yetirilməsi üçün təşkil edilmişdi. Biz qoşulmama hərəkatına üzv olduq. O vaxt yadımdadır, bəziləri bunu səhv addım kimi qiymətləndirirdi. Məncə, mən bilirəm ki, bu düzgün addım idi. Və dərhal üzv olan kimi qətnamə qəbul elətdirdik 120 ölkənin dəstəyi ilə, münaqişə ilə bağlı bizim maraqlarımıza xidmət edən qətnaməni. Və bugün qoşulmama hərəkatının sədri kimi öz sözümüzü dünya miqyasında deyirik
Ve onu da bir de demek istedim ki, müharibə zamanı BMT Təhlükəsizlik Şurasında münaqişə ilə bağlı bizə sərf eləməyən gərəzli anti-Azərbaycan təşəbbüslərinin qarşısının alınmasında qoşulmama hərəkatına üç ölkələr öz sözünü dedi. Bu təşəbbüs baş tutmadı. Bu siyasi fənd MDB miqyasında uğurla sınaqdan çıxarılmışdı. ODKB-nin üzvü olan Ermənistan bu qurumdan ümid etdiyi dəstəyi ona görə ala bilmədi ki, ODKB üzvü olmayan Əliyev MDB üzvü olan dövlətləri lazım olan vaxt üçün Azərbaycanın müttəfiqlərinə çevirməyi bacarmışdı. Ermənistan üzərində həll edici qələbəyə bir aspektdən də yanaşaq. Azərbaycanın müsəlman respublikası olması amilindən. Bilirik ki, müəyyən güc mərkəzlərinin bugün dünyada müsəlman respublikaları İslam aləmi ətrafında formalaşdırmağa çalışdıqları rəy müsbət deyil. Ərəb baharından sonra isə Müslüm camiyəsi az qala dağdıcılıq, tarmarçılıq, cahillik, geridə qalmışlıq və vəhşiliyə meyllə assosiasiya edilsin deyə növ-növ negativ sonluqlu ssenarilərə obyekt seçilir. Bəs biz nə etdik? Biz İslam Əməkdaşlıq Təşkilatı ilə sıx əlaqələr qurduq. Tarixdə bugün bu əlaqələr ən yüksək zirvədədir və İslam Əməkdaşlıq Təşkilatı bu münaqişə ilə bağlı düzgün, həqiqəti əks etdirən, beynəlxalq hüququ əks etdirən qətnamələr qəbul etdi. Biz müsəlman ölkələri ilə təmaslar əsnasında onlara erməni vəhşilikləri haqqında məlumat çatdırırdıq. Dağıdılmış, təhkir edilmiş məscidlərin şəkillərini mən öz həmkarlarıma göstərmişdim. Və sual verirdim ki, necə bundan sonra siz bu ölkə ilə əlaqələr qurursunuz? Necə sonra bu şəkilləri görəndən sonra siz onlarla görüşürsünüz, onların əlini sıxırsınız? Axı, bütün bu vəhşiliklər təkcə bizə qarşı yox, bütün müsəlman aləminə edilən cinayətdir. Qələbəni qazanmaqdan əvvəl Azərbaycan qonşu ölkələrə qazanmışdı. Özünün açıq, səmimi, mərd, alicənab siyasəti ilə. Qələbədən sonra isə Azərbaycan, Gürcüstan, Türkiyə üçtərəfli formatı, Azərbaycan, İran, Türkiyə üçtərəfli formatı var. Azərbaycan, İran, Rusiya üçtərəfli formatları ya yarandı, ya da möhkəmləndi. Azərbaycan ərazisindən heç bir ölkəyə qarşı, o cümlədən ilk növbədə qonşulara qarşı heç bir təxribat xarakterli addım, təşəbbüs olmayacaq mövqeyinin bəhrələrini gördük. Azərbaycan öz tarixi qələbəsini, həm də öz tarixini mübarizəyə cəlb etməklə qazandı. Qondarma erməni tarixçilərinin quraşdırdığı pseudo-məxəzlərin qarşısına Prezidentimiz kürək çayla çıxdı. Ermənistanın saxta təqdim etdiyi tarixi darmadağın etmişik. Beynəlxalq tədbirlərdə kürəkçay sülh müqaviləsi haqqında kifayət qədər dolğun məlumat vermişik dünya ictimaiyyətində. Hər kəs gördü ki, erməni xalqı Qarabağ bölgəsində sadəcə olaraq son 200 il ərzində yaşayır, köçürülüblər ora. Xocalıq həqiqətlərini dünya ictimaiyyətinin diqqətinə çatdırmışıq. Və eyni zamanda müasir tarixi faktlardan məharətlə istifadə olundu. Nicdi Qaregin və faşizm təliminin müasir dövrlə uzlaşdırılması, Xocalı soyqırımı ermələrin maniak təbiətini üzə çıxardı. Xocalı haqqında son 17 ilə qədər kimsə danışırdı. Sanki belə bir cinayət olmuyor, sanki bu soyqırım olmuyor. Çünki Ermənistan bunu örtbastır etməyə çalışırdı. Hətta bu hərbi cinayəti Azərbaycanın üstünə atmaq istəyirdi. Necə ki, vətən müxaribəsi dövründə Gəncəni və digər şəhərləri Ermənistan ərazisindən balistik raketlərlə atəşə tutandan sonra deyirdi ki, Azərbaycan bunu özü edib. Belə həyatsız ölkə ola bilərmi? Belə vicdansız adamlar ola bilərmi? Görünür ki, ola bilər. Bu da Ermənistandır. Onun görə Xocalı həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq üçün çox böyük səylər göstərdik. Həm dövlət, həm Heydər Əliyev fondu. Və bugün 13 ölkə Xocalı soyqırımını rəsmən soyqırım kimi tanıyıb. Müharibə haqqında həqiqətləri, dağıdılmış şəhərlər, kətlər haqqında həqiqətləri, halbuki bizim o kətlərə getmək, şəhərlərə getmək imkanımız yox idi.
Hiçbir beynəlxalq təşkilat ora gedmirdi. Oturuşmuş hökmlərdən biri də münaqişənin hərbi həllinin olmaması ilə bağlı idi ki, o da təksib edildi. Sanki ortada bir hipnoz aktı var idi. Azərbaycana dikte edilirdi. Hərbi həll yoxdu, hərbi həll yoxdu, hərbi həll yoxdu. Əliyev belə seansları sistem olaraq sındırdı. Mən dedim, yetər artıq. İrəli və 44 gün ərzində düşmənin ordusu məhv edildi. Bugün Ermənistan ordusu yoxdur. Müharibə ilə bağlı müharibə dövründə mən əziz xalqımı müntəzəm olaraq məlumatlandırırdım və müharibənin gedişatı xalqımızın gözü qabağında keçirdi və müharibədən sonra bəzi əməliyyatlar haqqında, bəzi qərarlar haqqında müəyyən məlumat da verilir. Yəni, bu məsələyə çox vaxt ayırmaq istəmirəm. Amma 44 gün ərzində Azərbaycan ordusu, Ermənistan ordusunu darmadağın etdi. Bizim qəhrəman əskər və zabitlərimiz Azərbaycanın gücünü göstərdi. Düzgün planlaşdırılmış və həyata keçirilmiş texniki imkanlardan istifadə edərək qəhrəman övladlarımızın qəhrəmanlığına, rəşadətinə söykənərək biz mümkün olmayanı etdik. Düşməni məhv etdik. Düşmən ağ bayraq qaldırdı. Düşmən diz çökdü. Və düşmən diz çökdü. Bu bəyanatı həm də Ermənistan prezidenti Sarkisyanın eşitməyinizi istəyərdik. Я считаю, что у нас огромный кризис. И не один. И вот в этой цепочке кризисов, я считаю, одним из первых является типа эмоционально-психологический кризис. Не так, не потому, что все мы эмоционально сейчас хотим высказаться, выделить всю эту боль из себя. Да потому что, в принципе, мы все хорошо понимаем, что удар нанесен по самому имиджу армянского человека. Это не только государственности. Но кто такой армянин, да? И эту ношу поражения будем нести не только мы, но и наши дети и внуки. Это тяжелая ноша. И она будет так долго, пока мы не встанем на ноги. Ну, мы как-то спустились на колени, нужно встать. A kaq stat. Bir neçə dəqiqəliyinə dayanaq. Məğlub Ermənistan prezidentinin çıxışına sonra yenidən toxunacağıq. Onun Azərbaycanda oturuşmuş dəstək qrupunun simasında. Amma az sonra, hələ ki, burada prezident Əliyevin çıxışından bir hissəni təqdim edirəm. Çünki Sarkisyan ermənilərin ayaq üstə durmağını nə vaxtsa yenidən güclənməyə təşviq kimi tövsiyə edir. Revanş üçün. Ona görə də biz burada artıq Ali Baş Komandanı dinləməliyik. Müharibə arxada qaldı. Müharibə bizim gücümüzü göstərdi. Əyilməz iradəmizi göstərdi. Birliyimizi göstərdi. Müharibə rəmzinə, qələbə rəmzinə çevrilən dəmir yumruq öz gücünü göstərdi. Bu həm birlikdir, həm gücdür. Cəmiyyətimizdə birlik də var. Ölkəmizin gücü də var. Və həmişə olacaq. Və əgər kimsə Ermənistanda bugün revanş hissi ilə yaşayırsa, böyük səhv edir. O 44 günlük müharibəni onlar heç vaxt unutmasınlar. Bundan sonra əgər kimsə Azərbaycan xalqını təhqir etməyə çalışsa belə, elə dərsini alacaq ki, o 44 günlük müharibə yalan olacaq onun qabağında. Diz çökmək məsələsinə gəlincə, bu düşmənin acizanə surətdə etdiyi etirafdır. Это тяжёлая ноша. И она будет так долго, пока мы не встанем на ноги. Ну, мы как-то спустились на колени, нужно встать. А как встать? Prezident Əliyevin xalqa müraciətində bir vacib yenilik də diqqəti çəkir. Burada dünya azərbaycanlılarına xüsusi yanaşma var ki, onu buna qədərki ənəvi müraciətlərdən daha geniş əraziyə çıxarır. Səbəb çoxdur. Amma əsas səbəblərdən biri
Qarabağın işğaldan azad edilmə prosesinə, dünya boyu keçirdikləri geniş aksiyalarla təkan verən soydaşlarımızın zəhmətinə təşəkkür jesti, həm də onlardan bundan sonra gözlənilən addımlardır. Mən bilirəm ki, dünyada yaşayan azərbaycanlılar müharibə dövründə Azərbaycanda gedən prosesləri, müharibəni yaxından izləyiblər. Onlar öz dəstəyini ifadə edirlər. Mənə göndərilən minlərlə məktub arasında xaricdə yaşayan azərbaycanlılardan da kifayət qədər çox məktublar vardır. Onlar həm mənəvi dəstək göstərdilər, həm həmrəylik göstərdilər və bugün onlara müraciət edərək deyə bilərəm ki, siz fəxr etməlisiniz və fəxr edə bilərsiniz ki, qəhrəman Azərbaycan xalqının övladlarısınız. Bugün hər bir azərbaycanlı, hər bir Azərbaycan vətəndaşı və xaricdə yaşayan soydaşlarımız haqlı olaraq fəxr edə bilərlər ki, biz müzəffər xalqın evladlarıyıq, nümayəndələriyik. Mən bütün soydaşlarımızı bu bayram münasibəti ilə təbrik etmək istəyirəm. Bütün Azərbaycan xalqını ilk növbədə tarixi zəfər münasibəti ilə təbrik etmək istəyirəm. Gələcəkdə bizi böyük işlər gözləyir, ölkəmiz üçün yeni dövr başlayır, quruculuq dövrü, inkişaf dövrü, torpaqlarımızın bərpası günləri bizi gözləyir. Bu dövr şərəfli dövr olacaqdır. Baxmayaraq ki, düşmən işğal edilmiş və azad edilmiş torpaqlarda hər şey dağıdıb, biz bütün şəhərlərimizi bərpa edəcəyik, kəndlərimizi bərpa edəcəyik, cənnət yaradacaq Qarabağ bölgəsində. Bizim xalqımız buna layiqdir. Bizim xalqımıza qələbə yaraşır və qələbə həmişə bizimlə olacaq. Yeni yanaşmalardan biri həm də prezidentin bu müraciətlə olduqca rəmzi bir aktın müəllifi olmasıdır. Ərazi bütövlüyümüz bərpa olunub. İndi dünyadakı bütün azərbaycanlılarımızın iştirakı ilə vahid əhali bütövlüyümüz də bərpa olunmalıdır. Yeri gəlmişkən, bu nəhəng bərpa prosesində Yaşad Fondu Əla Koordinasiya Mərkəzi ola bilər və olmalıdır. Biz bilirik ki, Azərbaycan dilində dövlətin ölkə mənasından başqa bir mənası da var. Bu, sərvət, zənginlik, var dövlətlə bağlıdır. Deməli, hər bir azərbaycanlı bütün dünyada Azərbaycana öz var dövlətindən bir hissə ayırmaqla dövlətimizə çevrilə bilər. Dövlət büdcəsinin yanında paralel bir xalq büdcəsi də formalaşdırmaqla. Bugün Əliyev qalib ali başkomandan kimi mükəmməl görkəm nümayiş etdirir. Bu ad gününü işğaldan azad edilmiş ərazilərdə, Qubadlı və Zəngilanda keçirən lider indiyədək heç bir rəhbərimizin olmadığı məqamdadır. Prezident qələbələrin müəllifi kimi bayraq qaldırır. Olmayıb bu, heç vaxt. Böyük hərflərlə yazılmaqda olan, yazmaqda olduğu tariximizdə ilk dəfədir. Qarabağ Azərbaycandır. Biraz əvvəl dedik ki, 2020-ci ili və 2021-ci ili köhnə və yeni il anlayışından çıxaraq. Prosesləri ümumi bir köhnə vaxt, yeni zaman üzərində gəzişərək təhlil edəcəyik. Ona görə də Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akarın Azərbaycana səfərini gəlin yeni zaman, yeni şərtlər müstəvisində şərh edəyik. Azərbaycan çoxdandır ki, keçmiş Sovet Respublikası deyil, keçmiş Sovet Bostanı deyil.
hərbi siyasi mərkəz etiraf edilən regional qüdrətdir. O da sirr deyil ki, Rusiya sülh məramlarının Dağlıq Qarabağdakı missiyası xüsusilə sosial şəbəkələrdə bir mənalı şərh edilmir və Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar, Türkiyə Silahlı Qüvvələrinin Baş Qərərgah Rəisi Yaşar Gülər, Türkiyə Respublikasının Quru Qoşunları Komandanı Ümit Dündar və Türkiyə Respublikasının Hərbi Dəniz Qüvvələri Komandanı Adnan Özbal Bakıya məhz belə bir vaxta gəlmişdi. Diqqət mərkəzə, Azərbaycana və Türkiyəyə. Türkiyə, Azərbaycan birliyi, qardaşlığı sarsılmazdır, əbədidir və bütün günlərdə, xoş günlərdə, ağır günlərdə biz bir-birimizin yanında. Eyni zamanda dünyanın digər bölgələrində Türkiyənin gücünün artması, xüsusilə 20-ci ildə Türkiyənin bir çox məsələlərdə söz sahibinə çevrilməsi bizi haqlı olaraq sevindirir. Dəfələrlə demişəm, Türkiyənin gücü bizim gücümüzdür və birlikdə biz daha güclüyük. Əminəm ki, gələn ildə bütün nəzərdə tutulmuş planlar icra ediləcək. Şəhərlərin bu qarşısında biz and içmişik ki, bu dağıdılmış bölgələri biz bərpa edəcək. Artıq bərpa işləri başlandı, ilkin kontraktlar imzalandı. Və şadam ki, ilkin tərəfdaşlarımız yenə də Türk şirkətləridir. Onlar bizim üçün önəmli infrastruktur, altyapı projelərini artıq icra etməyə başlamışlar. Xüsusilə Füzuli-Şuşa avtomobil yolunun tikintisində Türk şirkətləri, Azərbaycan şirkətləri ilə birlikdə fəaliyyət göstərirlər və bütün başqa projelərdə Türk şirkətlərinin fəaliyyəti artıq təsdiq edilir. O cümlədən Kəlbəcərə çəkiləcək yeni yol, tunellər və digər infrastruktur layihələri icra ediləcək. Tezliklə biz bu bölgələrə həyatı qaytarmalıyıq. Dağlıq Qarabağda hərbi əməliyyatlardan sonra yaranmış vəziyyət, həm də regionda yaranmış yeni geosiyasi, geomilitar şərait Əliyevin prioritetidir. Xüsusilə, nəzarətsiz erməni silahlı qruplarının törətdiyi təhlükə getdikcə daha ciddi və sərt münasibət tələb edir. Əlbəttə, geniş miqyaslı döyüş əməliyyatlarından sonra belə alabaş qrupların başını arasa soxub gizlənməsi, haramı quldur cəhdləri etməsi yeni hal deyil. Amma sosial şəbəkələrdə məlumatsız vətəndaşlarımızı qıcıqlandırmağa meyilli qüvvələrin mütəşəkkil qrupları var və onlar heç də erməni alabaşlarından az təhlükəli deyil. Ona görə də Əliyevin bu sözləri olduqca vacibdir. Nə qədər tez monitoring mərkəzi fəaliyyətə başlasa, o qədər də yaxşıdır. Çünki müharibədən təxminən 2 ay keçməsinə baxmayaraq, hələ də təhdidlər var, təhlükələr var. Nəzarətsiz erməni silahlı birləşmələri bizim ərazimizdə fəaliyyət göstərirlər və onların bir hissəsi çıxmaq istəmirlər, təslim olmaq istəmirlər. Ona görə monitoring mərkəzi mütləq olmalıdır. Bu təhdidi aradan qaldırmaq üçün və bütünlükdə, gələcəkdə bölgəmizdə barışın, sülhün, sabitliyin təmin edilməsi üçün. Çünki əfsuslar olsun ki, Ermənistanda bəzi siyasi qüvvələr revanşist fikirlərlə yaşayırlar. Açıq bəyanatlar verirlər ki, gün gələcək onlar Azərbaycana qarşı müharibə aparacaqlar. Azərbaycan torpaqlarını işğal edəcəklər. Bu, onlar üçün özünə qəsd olacaq. Təbii ki, belə cəhdlər dərhal yerində də aradan qaldırılacaq. Ancaq bu təhdidlər var. Ona görə bu bölgədə monitoring, nəzarət aparılmalıdır və Türkiyə-Rusiya mərkəzi bu funksiyanı həminəm ki, şərəflə yerinə yetirəcəkdir. Yeni regional faza tərtib edilir. Yeni regional meydança inşa edilir. Azərbaycan, Ermənistan, Türkiyə dəhlizi formalaşma prosesindədir. Yaxın günlərdə Horadizdən Zəngilana qədər, yəni Ermənistan sərhədinə dək, dəmir yolunun tikintisinə başlanacaq. Qısa müddət ərzində Horadizdən Zəngilana qədər müvəqqəti yol çəkilib. Dəmir yolunun tikintisini 2 ildən də az müddətdə başa çatdırmaq nəzərdə tutulur. Azərbaycan əmindir ki, artıq Ermənistan və Naxçıvan ərazisindən Türkiyəyə ilk yükləri göndərə və əks istiqamətdən qəbul edə biləcək. İndi isə daha bir tarixi cümlə. Bununla 10 noyabr bəyanatının mühüm bəndi olan Naxçıvan dəhlizi də açılacaq.
regionda özünəməxsus ittifak quran Bakı və Ankara bütün strateji uzaqlıqlara birlikdə yola çıxıb. Transitdən hərbiyə, parada. İki qardaş dövlətin birgə xatırlaması üçün o qədər əziz və qürurlu tarixi mənzərələrimiz var ki. Sizin iştirakinizlə, əziz qardaşımın iştirakı ilə keçirilmiş hərbi parad bunu bir də göstərdi. Siz gördünüz ki, nə qədər böyük sevincə, coşkuya səbəb oldu. 10 minlərlə, 100 minlərlə insan küçələrə axışdı və bizim Azərbaycan və Türk əskərlərini qarşıladı. Bu, bizim birliyimizin nümunəsidir və paradı seyredərkən 2 il bundan öncəki paradda yadımıza gəldi. O vaxt biz Bakının azad edilməsini Nuri Paşa İslam ordusunun, Qafqaz İslam ordusunun deməli, qəhrəmanlığını qeyd etmişdik. Bu dəfə isə Qarabağ azad edilməsini qeyd etmişik. Yenə də bərabər və əbədi də bir yerdə olacaq. Bir də xoş gəlmişsiniz. Tabii burada bazı duygusal anlar da yaşadık biz. Biz hiç unutmuyoruz bunları. Arkadaşlarla beraber devamlı konuşuyoruz, görüşüyoruz. Bunlardan birincisi 10 Kasım saat 2'deki konuşmanız. Gerçekten bir zafer konuşmasıydı o. Bunu devamlı hatırlıyoruz. İkinci de bu masada 30 yıl işgale sesini çıkarmayıp seyredip her şey bittikten sonra buraya gelip Minsk olduklarını hatırlayanlara karşı verdiğiniz cevabı da büyük bir zevkle, büyük bir ders olarak orada izleme fırsatı bulduk Türkiye'de. Bundan da herkes gerçekten gurur duydu sizin tavrınızdan dolayı sağ olun, var olun. Bu Karabağ zaferi sizin de belirttiğiniz gibi gerçekten Kafkas tarihinde çok önemli bir yere sahip. Bu hem Türkiye-Azerbaycan ilişkileri bakımından dönüm noktası oldu. Hem de burada Kafkasların geleceği bakımından da gerçekten çok önemli bir adım oldu. Bu da sizin de belirttiğiniz gibi bu zaferin taşlanması için inşallah en kısa zamanda bu ortak merkezin kurulması müteakip bu Nahçıvan ve Zengilen arasındaki bu hattın kurulması ki bu kardeşlerin birbirine buluşması, Türkiye, Nahçıvan ve Azerbaycan'ın fiziki olarak da birbirlerine bağlanmasının çok önemli olduğunu takdirinize sunuyorum. Hulusi Akar'dan getireceğimiz bu video stat ise yeni reallıkların yarattığı hususi təyinatlı Azerbaycan-Türkiye münasibetlerini təqdim edir. Hatta bir il evvel belə bu beyanatı kimse gözlemezdi. Bu hem kardeşe destek mesajı hem de düşmene, onun ehtimali hamilerine xəbərdarlıqdır. Tabii bu 30 yıllık mücadele bittikten sonra ve azadlık gerçekleştikten sonra inşallah önümüzdeki dönemde sizin liderliğinize yapılacak olan yatırımlarla oradaki refah ve huzur da gelişecek, gerçekleşecek, yükselecek ve orası bir cazibe merkezi haline dönüşecek bütün çevre için, Kafkasya için. Burada bu Azerbaycan iadesi, barış huzurunun sağlanmasındaki Azerbaycan'la Türkiye'nin böyle birlikteliği, beraberliği, omuz omuza çalışması gerçekten sadece bugün için değil, gelecek için de çok büyük şeyler vaat ediyor. Ve inşallah önümüzdeki dönemde bunlar tek yürek, tek bilek, tek yumruk olarak devam edecek. Ve dolayısıyla herkes bir şekilde burayla alakalı planlarını yeniden gözden geçirecekler, dikkatli olacaklar diye düşünüyoruz. Sözün düzü, bölgemiz bu saat o kadar maraqlı, o kadar cazibedardı ki, mən Trump'ın Ağ Ev'den, Böyük Britaniyanın Avropa İttifaqından çıxması tək dünya prioritetlərinə vaxt ayıra bilmirəm. Əslində bu saat heç bunu istəmirəm də. Ona görə ki, bu indi ən yaxşı halda diplomatik qiraəti xatırladardı. Üstəlik də söhbətimizin əvvəlində yeni yanaşmadan danışdıq axı. Buyurun, bu da başqa bir yeni. Daha doğrusu, yaxşıca undulmalı olan köhnələr. 1989-cu ildən qara kökündən olan iki problemimiz var idi. Bunlardan birinin adı qara bağ idi, digəri isə qara güruh. Qara bağ problemi həll edildi. Qalır qara güruh. Güruh ve onun dəyişməz qabaqda gedəni Əli Kərimli mövzusuna mən siyasi yox. Sırf təfəkkür məsələsi də yanaşıram. O ve onun instrumentalistləri Zəfərin rəsmi elanından sonra müxtəlif alətlərdə ifa etməyə başlayıblar. Melodi isə birdir. Azərbaycan xalqının qələbəsini gözdən salmaq. Tariximizin ən uca nailiyyətini yanlış anlatmaq. Amma yox, buna yol verməyəcəyik. Birinci döyüşçümüzün rəhbərliyi, qalan döyüşçülərimizin intizamlı fəaliyyəti, fədakarlığı, şəhadəti nəticəsində qazanılmış müqəddəs qələbəmizi dişimiz və dırnağımızla qoruyacaq. Bütün tali yüklü məqamlarda antidövlət mövqe tutan bu uğursuz yığınağın davranışının aydın görünür ki, məğlubiyyətdə təkcə Paşinyan yox, elə Kərimlə də uğrayıb. Onlar məğlubiyyət daşdılar. Bu siyasi sinifdə qalmışlar, öyrəşdikləri müddən 30 ilə yaxındır ki, yaşadıqları məğlubiyyət aurasından, özlərinə doğmalaşdırdıqları siyasi məişətdən, Soros qibləsinə dayanıb
Qapıda duran oğlana, rəhmin gəlsin ay nənə, ay baba bayatılarından heç cür ayrıla bilmirlər. Onlar qələbə dövrünə, yeni şəraitə uyğun itham, qınaq, məzəmmət, tənqid ifadələri tapa bilmədiklərindən köhnə əhval ruhiyyəni bərpa etməyə çalışırlar. Trafaretlər sındı artıq. Ənənəvi Qarabağ problemi bu artıq yoxdur. Əliyev Azərbaycan tarixinin ən parlaq qələbəsinin müəllifidir. Söz azadlığı qıtlığının giley, daha keçməyəcək. Bütün gün nədən istəyirlər, danışırlar, yazırlar. İnternetə, sosial şəbəkələrə bunların qara qeybətin əlindən girmək mümkün deyil ki. Korrupsiyanı lənətləyəcəklər. Bu da alınmır. Hətta döyüş əməliyyatlarının ən qızğın vaxtında belə hüquq mühafizə orqanları korrupsiya ilə ardıcıl mübarizəni dayandırmadı. Xalqın narazılığı belə bir zəmin axtarmaq ölümcül səhv olardı. Müzəffər Ali Başkomandana, İlham Əliyevə xalq etimadı bütün dövrlərdə, bütün liderlərimizə olan etimadlardan dəfələrlə artıqdır bugün. Amma qara güruh öz mühitinə, öz iyinə öyrəşmişdi axı. 20% işğal, 1 milyondan çox qaçqın, danışıqları düz aparmırlar, Minsk qrupunun tərkibi dəyişsin və s. və elaxır. Daha bu retorika gülünc, möhləti çıxmış görünür. Hərbi əməliyyatlar ərəfəsində kapımızı, döyüşlərin gedişində tankımızı ədəf alanların ixtara təzik alətləri səmərəsizdir. Qara güruh unudur ki, o da Paşinyan da Əliyevə təfəkkür etibarilə, zaman etibarilə uduzub. Mənən köhnəliyinə görə məğlub olub. Ermənistan rəsmən Paşinyanın məğlubiyyətini özünün, öz xalqının, özü də bir neçə nəslinin faciəsi sayır. Kərimli və güruhu isə Paşinyanı məğlub hesab eləmir. Ermənilər özləri etiraf eləyir, Paşinyan özü etiraf eləyir. Sarkisyan özü boynuna alır, Kərimli isə yox. Görünür, Roma papasının artıq katolik və ermənindən daha artıq erməni olmaq budur. Kərimli və dilbaziləri xalqın qələbəsini gözdən salmağa çalışırlar. O Kərimli ki, geriyə qayıdaq. İstəməzdim, amma qara güruh Kərimli məcbur eləyir. Bir neçə gün əvvəl Şuşadaydıq. Ali Başkomandanın başçılığı altında döyüşçülərimizin və xalqımızın unikal hərbi əməliyyatı ilə geri qaytarılmış Şuşada bilirsiniz nə barədə düşünürdüm. Qara güruhun, Paşinyanın 92-ci il Azərbaycan dubletlərini niyə indiyə qədər susması barədə? Axı, məntiqlə onlar kollektiv məktubla Əliyevə döyüşçülərimizə minnətdarlıq müraciət etməli. Tarixi üzqaralıqdan onları xilas etmiş böyük Əliyevə böyük döyüşçüyə təşəkkür eləməli idilər. Axı, biz Şuşanın təslim olunduğu günləri, o günlərin ərəfəsini unutmamışıq. 1992-ci ilin mart ayının 6-sında Ayaz Mütəlibovu zorla istifaya göndərməklə dövlət strukturlarını iflic vəziyyətinə salmış Azərbaycan Xalq Cəbhəsini, bu qurumun dağıdıcı xarakterini. Hakimiyyəti küçədən gəlmiş bu bəd qrupun dövlət beyninə malik olmadığını unutmamışıq. Yadımdadır, o zaman Ali Sovetin sədri, prezident səlahiyyətlərini icra edən Yaqub Məmmədov çətin vəziyyətə düşmüş Azərbaycanı birgə xilas etmək məqsədi ilə AXC-yə əməkdaşlıq təklifi ilə müraciət eləmişdi. O müraciətin orijinalı yəqin ki, ardısı qalmalıdır, amma elə bu video material da az şey demir. Azərbaycan Respublikası Ali Sovetinin sədri Yaqub Məmmədov Azərbaycan Xalq Cəbhəsinin sədri Əbülfəz Elçibəyə müraciət etmişdir. Müraciətdə deyilir: Hörmətli Əbülfəz bəy, Respublikada yaranmış mürəkkəb ictimai-siyasi vəziyyət və Ermənistanın ara verməyən təcavüzü ilə əlaqədar sizə əməkdaşlıq haqqında təkidli xahişlə müraciət edirəm. Sizə məlumdur ki, Azərbaycan Respublikasının ali prezidentin istefasını qəbul edərək koalisiya əsasında hökumət təşkil etmək qərarına gəlmişdir. Belə hesab edirəm ki, nüfuzlu siyasi qüvvə olan Azərbaycan Xalq Cəbhəsi xalqın xilası naminə, milli birlik naminə, hökumət böhranına yol verin, konkret addımlar atmalı və hökumət tərkibində iştirak etməlidir. Bunun üçün xahiş edirik, konkret təkliflərinizi verəsiniz. Fürsətdən istifadə edərək, sizə bəslədiyim səmimi hörmət hissini bir daha izhar edirəm. Və mən bu müraciətin necə rədd edildiyini də Yaqub Əhmədovun bunlar niyə belə edirlər axı deyə başını iki ucu ilə belə tutub inilləməsini yaxşı xatırlayıram. Bu günlər idi ki, şuşalar çörək əvəzinə ümid yiyir, su yerinə göz yaşı içirdilər. Kərimli Əli isə Qarabağın taliyi Qarabağda yox, Bakıda həll olunur deyə cəbhəni Bakıda açırdı. Şuşa təslim ediləndən sonra Bakıya köçmüş şuşalların Xalq Cəbhəsi rəhbərliyi ilə Respublika sarayında görüşünə operator İlham Ələkbərovun kamerası şahid. Bir neçə dəfə onun materiallarını elə burada göstərmişik. Və bugün Əli Kərimli başda olmaqla həmin o qara güruh məğlubları qalibi mühakimə eləyirlər. O qalibi ki, elə Kərimli və qara güruhun sifətindən çamur ləkəni silib,
Çünkü Şuşa, Laçın, Kəlbəcər kimi bütün diğer rayonların sükutunda bu qara güruhun əvəzsiz rolu var. Ya biləyə, ya dirsəyə, ya da xirtdəyə qədər. Məhz onların pozucu fəaliyyəti nəticəsində dövlət maşını xarab olmuşdu, idarə olunmurdu. Bir neçə hakimiyyətlik yaranmışdı. Cəbhədə döyüşən fədakar gəncləri siyasətə qoşmaqla əllərini ya silahdan soydur, ya da Bakıya, Ali Sovetin üzərinə zirehli maşınlarla yürüşə qaldırırdılar. Şuşa gedirdi, Laçın gedirdi, Azərbaycanda müharibə, müharibədə isə Azərbaycan gedirdi. Mən bu sözləri deyəndə 1992-ci ildə may, iyun ayları idi. Dövlət katibi kimi cavabdeh olduğu sahənin faciəvi, demoralizə olunmuş aqibətini acı-acı etiraf edən bu adamı dəfələrlə dinləmişik. Gəlin bir daha işləyək. Artıq Şuşada gedib, Laçın da gedib, Kəlbəcər də gedib. Ümumiyyətlə, dövlət getmək üzrədir. Və Əli Kərimli danışır. Bir sıra hərbi cinayətlər artıq cəzasızlıqdan adi hala çevrilmiş, ümumiyyətlə cinayət kateqoriyasından sanki çıxmışdır. Bu tipli cinayətlərə mən nəzərdə tuturam, tutaq ki, fərarilik o qədər geniş yayılmış ki, nəzarətsizlik ucbatından, möhkəm nizam intizamın olmamasından bu cinayətlər o qədər geniş yayılmış ki, hətta artıq bu tipli cinayətlərə görə, bu kateqoriyadan olan cinayətlərə görə cəza verilməsi artıq mümkün olmur. O səviyyədə bu cinayətlər geniş yayılmışdır. İndi isə Kərimlinin ideya həmkarını işidək. Erməni hərbi komissarı onu 2020-ci ildə təkrar edirdi. Ermənistan ordusunda fərarilik baş alıb gedəndə. Тот факт, что мы имеем многочисленное количество беглецов вне фронта. Cəbhə xəttini, döyüş mövqeylərini tərk edərək qaçanlarla, çoxsaylı fərarilik halları ilə qarşılaşırıq. Bu halları döyüş əməliyyatlarının iştirakçıları və hüquq mühafizə orqanlarının əməkdaşları təsdiq edir. Belə olan halda biz nə etməliyik? Əlbəttə heç kimi bağışlamaq olmaz, amma eyni zamanda bu qədər insanı məsuliyyətə cəlb etmək də mümkün olmayacaq. Bu qədər adamı həbs etmək mümkün deyil. Yəqin cəzanın alternativ növünü təyin etmək lazımdır. Всех их привлечь к ответственности. Я не знаю, какой способ изберут руководители правоохранительных органов нашей страны. Məncə ortada bir psixi problem də var. Yoxsa necə izah eləmək olar ki, vaxtında birincidən tutmuş sonuncu postadək bütün kreditorlarını qoyub qaçasan, fərariliyə yəsən, rüsvayçılıqla məğlub olasan, amma tariximizin ən böyük zəfərini qazanmış şəxsin başçılığı altında Azərbaycan döyüşçünün, Azərbaycan xalqının qələbəsini etiraf etməyəsən. Əksinə, sübut eləməyə çalışasan ki, bu məğlubiyyət. Lap elə tutaq ki, 55 yaşında da üzündən tüy çıxmadığına görə özü uşaq sayırsan, axı ortada məntiq deyilən bir şey də var. Paşinyan, onun ordusu məğlubdursa, onda Əliyev, onun ordusu qalibdir də. Bu qədər cahil olmaq mümkün olmamalıdır axı. Erməni xalqı diz çökdüyünü etiraf edirsə, demək, ayaqda Azərbaycan xalqıdır da. Ermənistanın müdafiə nazirini rüsvayçı məğlubiyyətə görə istifaya göndəriblərsə, Azərbaycanın müdafiə nazirinə zəfər ordeni veriblərsə, o məğlub, bu isə qalibdir də. Maraqlıdır. Azərbaycan əskəri bir sıra hallarda mənim yadımda məğlub əskər kimi qalıb, məhz bir sıra hallarda dediyimə görə mənə sosial şəbəkələrdə virtual dar ağacı quranlar elə bu güruh deyildi. Güya mən şəhidləri, qaziləri təhqir eləmişəm. Və bu qüvvələr indi birinci döyüşçümüzü, əskərimizi, xalqımızı məğlub adlandırırlar. Parlaq qələbiyə baxmayaraq. Onlar şəhidlərimizin ruhunu təhqir etməyir. Bu, əllərindən bütün xalqın öpməsi gərəkən gənc şəhid anasının ümid və inamını təhqir etməyir. Möhkəməm, mən oğlumla fəxr eləyirəm. Mən oğluma bir kəlmə deyirəm, sənə halal olsun. Sənə halal olsun, Həmid, halal olsun. Bir dənə də oğlum var, onu da qurban verməyə hazıram. Qurban verməyə hazıram, Həmidimə halal olsun. Azərbaycan torpaqlarını, anaların namusunu qoruyub mənim balam. Sənə halal olsun. Heç kim, hər adama o məqam qismət olmaz. Mənim oğlum şəhidlik məqamındadır. Ona halal olsun. Cavab verin də mənim obyektiv, ağıllı, uğullu həmkarlarım. O dəhşətli məğlubiyyət illəri yeni yetməlik, uşaqlıq dövrünə təsadüf edənlərdən fərqli olaraq, mən o xəyanətlərdən, xəyanətkarlardan xəbərdaram. Əli Kərimli və güruhu. Bəli, məğlub idiniz onda. Qoyub qaçmışdınız. Görmüşük, göstərmişik. Kərimli
Paşinyanın simasında özünü məğlub simalarını xilas etməyə çalışır. Axı o və güruhu 4 ay əvvəl Azərbaycana Paşinyanı nümunə göstərirdilər. Onu demokratik örnək sayırdılar. Güya Azərbaycan ona baxıb düzlənməli idi. Ermənistanda hakimiyyət dəyişikliyini Kərimli onda belə təqdir edirdi. Ermənistanda baş verən hadisələr düşmən dövləti mövqeyini gücləndirdi. Necə gücləndirdi? Orada artıq bir xalqa hakimiyyəti bərqərar olub və bu da Ermənistanın imicini dünyada çox müsbət mənada yaxşılaşdırıb. Ermənistan indi dünyada xalq hakimiyyətinin bərqərar olduğu demokratik ölkələr sırasına daxil olur. Müttəfiqləri, tərəfdarları artır, dövlətin imici istər-istəməz əlavə dostluqlar yaradır. İkincisi, Ermənistandakı bu dəyişiklikdən sonra ölkənin geopolitik imkanları birdən-birə artdı. Necə? Bu xalq hakimiyyətinin bərqərar olması ilə artıq Qərb, Avropa Birliyi, ABŞ, Ermənistana daha yaxın olmağa çalışacaq. Ermənistana kömək etməyi özlərinə vəzifə biləcəklər. Rusiya isə Ermənistanı buraxmamağa çalışacaq və ona görə də Rusiya tərəfindən də Ermənistana güzəştlər davam edəcək. Yaxud Kərimlinin instrumentalistlərindən biri Qənimət Zahidi xatırlayıq. Sitat gətirirəm. İnqilabdan sonra Ermənistan Azərbaycana qarşı daha sərt olacaq və Azərbaycanla müqayisədə mövqələri daha da güclü olacaq. Demokratiya imicini bərkidən Ermənistan, avtoritar imicini daha da möhkəmlədən Azərbaycana qarşı daha da sərt mübarizə aparacaq. Bizim geriliyimiz özünü göstərəcək və bu şübhəsizdir. Statın, bəlkə elə Qənimət Zahidin də sonu. Bu isə Məhəmməd Əmin Rəsulzadə maykalarının ideyalı, dönməz alverçisi Osman qızı Sevinc. Təhlükə yoxdur. Sivil mübarizə aparılmaqdadır. Və mən sizə inandırım ki, heç erməni tərəfində də belə bir niyyət yoxdur. Və bugün bu sivil qarşıdurmanı pozan Azərbaycan tərəfidir. Azərbaycan tərəfidir, rəsmi Bakıdır bu qarşıdurmanı təşkil edən. Bir Azərbaycanlı gəncdir, müsahibə verir və deyir ki, əlimizdən gələn qədər vuruşduq və savaşdıq. Onlar Azərbaycanın imici üçün nəsə yaxşı bir iş görmüş olurlarmı? Baxın, adam deyir ki, mən əlimizdən gələn qədər vuruşduq və savaşdıq. Siz nədən ötürü vuruşduz və savaşdınız? Azərbaycanlı imicinin xuligan, bandit olduğunu təsbit etməkdən ötürü mü? Siz nə qazandınız? Və nəyə görə onlar ümumiyyətlə səfirliyin müdafiəsinə qalxmalıdırlar? Mən yenə də kimin davanı başladığı məsələsinə girməyəcəm. Bunu ayırt etmək çətin məsələdir və əhəmiyyətli də məsələ deyildir. Bu, Azərbaycanın milli maraqlarının müdafiəsi demək deyildir. Qarabağ bura deyildir. Savaşlar Qarabağda gedir. Savaş Azərbaycan-Ermənistan sərhədində gedir. Və siz bugün səfirliklərin çağırışı ilə oraya çıxmaqla əsla vətənə xidmət etmiş olmursunuz. Siz burada vətənpərvərlik görürsünüzmü? Vətənpərvərliyin V hərfini görürsünüzmü? Bu şüvənlikdir. Vətən şüvənlikdir. Hörmətli tamaşaçılar, mən bir müddət idi ki, müharibə reallıqlarını nəzər alaraq həvəskar, agresiv siyasi camiyə ilə bağlı kəskin danışmırdım. Ümid edirdim ki, qələbə öz müsbət təsirini göstərər. Özünə məxsus beyin krizindən xilas olarlar. Hətta güman edirdim ki, qara güruh Şuşaya, Laçına, Kəlbəcərə bir həya, bir vicdan reisi edər. Oraların qoyub qaçırılmış, düşmənə buraxılmış hər bir qarışından, köçkünlərimizin göz yaşlarının, qanlı izlərinin olduğu cığırlardan, yollardan üzr istəyərlər. Kəlbəcərə, başqa rayonlara gedən yollarda simvolik də olsa dayanar, diz çökərlər. Başlarını Şuşada torpağa döyərlər. Amma deyəsən, hansısa bir anda yanılmışam. Unutmuşam ki, onların problemi sırf zamanla bağlıdır. Köhnəliklə, köhnə təfəkkürlə bağlıdır. Onlar yerində, relsində sayan, amma irəli gedə bilməyən bir zaman qatarının çox təəssüf ki, əbədi sərnişinləridir. Azərbaycan yeni dövrə, ərazi bütövlüyünü təmin etmiş qalib durumda qədəm qoyur. Əliyevin şəksiz qələbəsi Paşinyan yetişdirən istixanaların üslubunu tərsiz elan elədi. Deməli, qalib gəlmək üçün İlham Əliyev olmaq, İlham Əliyev kimi olmaq lazımdır. Paşinyan kimi olmaq, Paşinyan olmaq bərbaşdan məğlub olmağın anonsudur. Paşinyana məğlubiyyətinin hirsini Əliyevdən çıxmağa çalışan yerli güruhumuz isə əslində özünü xatırlayaraq qəzəblənir. Onlar heç vaxt qələbə qazana bilməyəcəklər. Keçmiş isə yaşamaq üçün deyil, yalnız xatırlamaq üçündür. Xatırlayın bəyciklər və gəlinciklər, xatırlayın. Biz isə tamaşaçılarımızı
2021-ci il münasibəti ilə artıq bir neçə gündür ki başlanmış gələcək münasibəti ilə təbrik edirik. Qarabağ Azərbaycandır. Əziz bacı qardaşlarım, sizi yeni il münasibəti ilə dünya azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqını böyük zəfər münasibəti ilə təbrik edirəm. Və istərdim ki, yeni il ərəfəsində biz hamımız birlikdə bizi qələbəyə aparan şuarı deyək. Qarabağ Azərbaycandır.